Şəxsi istehlak üçün ölkəyə gətirilən mobil cihazların qeydiyyatı alınmasına görə tutulan dövlət rüsumunun məbləğləri azaldılır. Bu, Prezident İlham Əliyevin təsdiqlədiyi dövlət rüsumu haqqında qanuna dəyişiklikdə əksini tapıb. Qanuna əsasən, qeydiyyata görə dövlət rüsumunun məbləği bazar qiyməti 100 Amerika Birləşmiş Ştatları dollarından çox olmayan və foto-video çəkiliş, internetə çıxış funksiyaları olmayan mobil cihazlar üçün 20 manattan 15 manata endirilir. Həmin cihazlar istisna olmaqla digər mobil cihazlara görə dövlət rüsumunun dərəcələri də azaldılır. Qanun dərç edildiyi gündən 30 gün sonra qüvvəyə minəcək.